يا حسين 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 يا حسين حسين حسين. Hanım Zeynəbin barəsində bilirsiniz, o qədər də məlumatlar yoxdur, o qədər geniş söhbətlər olunmuyubdur. Çox qısa bir tarixçəsi var o həzrətin. Anadan olduğu gündən ta Şama əsir gedənəcən qısa bir məlumat veriblər. Amma o xanımın hətta qəbrinin harda olması belə çox müəmmalı qalıbdır. Bir neçə yerdə qeyd edirlər ki, bəziləri buyurur Mədinədədir, bəziləri buyurur Misirdədir, bəziləri də buyurur ki, Suriyada, Şam şəhərindədir. Üç versiya var Həzrəti Zeynəbin qəbrinin harda olmasından bağlı. Amma hər hardadır, hər yerdə ki, ziyarət edirlər, xanım Zeynəbin niyyətindən ziyarət elədiklərinə görə o ziyarət qəbuldur inşallah. Xanım Zeynəb barəsində Əllamə Məqani bir kitab yazıbdı. Orada çox dəyərli sözlər buyurur. Buyurur ki, Əqulu Zeynəb, Zeynəb kimə deyilir? Və ma Zeynəb, və ma ədrakə ma Zeynəb. Zeynəb kimdir və sən nə bilirsən ki, sən nə dərk edirsən ki, Zeynəb kimdir? Həzrəti Zeynəb sallallahu əleyhəm barəsində alim və üləmalar bir söz demək istəyəndə həmişə çalışıblar bir tufan eləsinlər öz kitablarında. Çünki xanım Zeynəb böyük bir məqama malik bir xanımdır. İnsan istəsə ki, bu aləmdə bütün fəzilətləri bir yerə cəm eləyəsən, məsələn, məhəbbəti, məsələn, sədaqəti, səbri, şükrü, nə qədər fəzilətli sifətlər var, onu bir yerə cəm eləyəsən, bu cəmdə, bu cəmi ki, bu fəzilətləri bir yerə yığdın, hamısı xanım Zeynəbdə var. Bu fəzilətlərin hamısı xanım Zeynəbdə var. Aşura günü Həzrəti Zeynəb salamullah əleyhə gəldi, İmam Hüseyn ağanın mübarək cəsədinin kənarında dayandı. Zeynəb o Zeynəb idi. Zeynəbin elçiliyinə gələndə Zeynəb dedi ki, Abdullaha gedərəm bir şərtlə. Neçə elçini qapıdan qaytarmışdı xanım Zeynəb. Amma Abdullahın imanına, təqvasına yəqini var idi. Dedi, Abdullahla bir şərtlə izdivac eləyərəm. Məni Hüseyindən ayrı salmasın. Hüseyin hara getsə mən onunla gedəcəm. Hara səfər eləsə mən onunla yola düşəcəm. Bizə məni Hüseyindən ayırmasın. Abdullah da bilirdi Zeynəbin hisslərini və qəbul da elədi. O cür izdivac elədi ki, səni Hüseyindən ayrı salmayır. Baxın bu xanımın imanının yüksəkliyinə, dərəcəsinə. Gəldi dayandı İmam Hüseyin əleyhissalamın mübarək cəsədinin kənarında, qardaş cəsədinin kənarında dayanıb görün nə söz deyir. Elə belə məsələ deyil, buyurur ki, Allahümmə təqəbbəl hazalı qəliyyum minəl qurban. Buyurur ki, ilahi, bu az qurbanı bizdən qəbul elə. Tohiddir, insanlara tohidi başa salır xanım Zeynəb. Qardaşın cəsədinin kənarında dayanır, deyir, bu az qurbanı bizdən qəbul elə. Görün, iman hansı səviyyədədir? Tohidi, ilahi, razı niyazı necə qəbul edir bu xanım? Həmid ibn-i Müslim Ömər ibn-i Sədin tarix yazanı idi. Deyir, gördüm ki, bir xanım xeymələrə ki, od vurmuşdular, bir xanım özünü atdı odun üstünə. Qıraqdan deyir, müşahidə eləyirəm ki, bir cəsədi çəkə-çəkə çıxardır çölə. Yanımda olanlardan sual elədim ki, o xanım kimdir? Dedilər, Zeynəb. Dedim, bəs o ki, xeymədən çəkə-çəkə çıxardır çölə, o cəsəd sahibi kimdir? Dedilər, Zeynal abidindir. Baxın bu xanımda olan cəsarətə, buyururlar, Kərbalada İmam Səccad əleyhissalam xəstə idi, halı yox idi. Allah imaməti yaşatmaq üçün bu vasitəni qərar vermişdi. Xanım Zeynəb çəkir çıxardır İmam Zeynal abidin əleyhissalamı çölə, bütün xeymələrə özünü atır, özünü fəda edir. Xeymələrə daxil olur. Hamının sorağına xanım Zeynəb qaçır.
İmam Hüseyin Aleyhisselam şehadətə çatmamışdan qabaq da xanım Zeynəblə ancaq məsləhət və məşvərət edirdi. Nə olardı deyərdi ki, bacı gəl. Çağırırdı xeyməsinə, xanımla söhbət edərdi, qəlbini boşaldardı. Buyururlar ki, bir dənə qərb aliminin fikridir, qərb filosofunun fikridir. Buyurur ki, xanım Zeynəb bir xanımdır ki, o yorğunluqda, baxın, o zaman maşın yox idi, o zaman o cür miniklər yox idi. Piyada neçə aylar yol gedir, səhralarda, ac, sus. Amma xanım Zeynəb Şamda bir qovğa elədi, bir tufan elədi. Xanım Zeynəb Şamda bir möcüzə elədi, bir nəsihət verdi insanlara, hamı ağladı. Hətta buyururlar, Yezidin dəstəsindən də bəziləri qəlbi yumşalmışdı. Sarayda tufan elədi xanım Zeynəb. Başqa bir səhabə nəql eləyir ki, Kufədə bir möcüzə elədi, elə bildim Əli əleyhissalam minbərdə danışır. Bu cür bir xanım idi. İmam Səccad ağa ona görə buyurur ki, Ənti əl-alimətu qeyri müəllimə. Sən bir aliməsən ki, ustad görməmiş. Xanım Zeynəbin müəlliməsi, müəllimi olmayıbdır. Buyurur ki, Ənti əl-alimətu qeyri müəllimə. Fəhimətun qeyri müfəhimə. Bibi can, sən bir alimə sənkin ustad görməmsən. Ustadı əhl-i beyt olubdur. Yəni, qeyri insanlardan gedib bizim kimi dərs öyrənməyib xanım Zeynəb. Əllamə məqani buyurur ki, Vəmə ədraka ma Zeynəb, nə bilirsən ki Zeynəb kimdir, ondan belə bəyan edir. Hiyə aqilətu bəni Haşim. Zeynəb bəni Haşimin dərrakəli, ağıllı xanımlarındandır. Üləmalar buyurur ki, məqamı məqam Məryəmdən üstündür, Asiyadan üstündür, necə ki Quran onların barəsində bəyan edir. Xanım Zəhradan bir addım geridir xanım Zeynəb. Çünki bütün fəzilətləri özündə cəm edibdir. Bir xanımdır ki, iffəti, isməti tarix yazır ki, bu xanımın iffət və ismətinə çatan xanım Zəhradan sonra bir şəxs ola bilməz. Ta Kərbəliyəcən bir nəfər xanım Zeynəbin üzünü görməmişdi. Xanım Zeynəbi tanımırdı. Əlinin evində idi. Buyururlar, Peyğəmbərin hərəmini ziyarət eləməyə gedəndə axşam aparardı əl-əleyhissalam. Öndə Əli gedərdi. Ortada xanım Zeynəb, sağında Həsən, Hüseyn, Əbəlfəz ağa əhatəsində gedərdilər hərəmə axşam vaxtı ki, birdən naməhrəm görər. Əli içəri daxil olanda birinci çırağı söndürərdi. Peyğəmbər qəbrinin kənarında olan çırağı söndürərdi. İmam Həsən ağa deyir, bir gün sual elədi ki, atacan, nə üçün çırağı məscidə daxil olanda söndürürsən? Dedi, oğlum, birdən naməhrəm Zeynəbi görə. Görün, iffət və qeyrətə baxın. Biri qayıdar deyərkən, bu 14 əsr bundan qabaq, mühit tamam başqa bir şeydir, indi mühit tamam başqadır. Mühitdən söhbət getmir. Düzdür, o mühitlə bu mühitin fərqi var. Amma insanın iffətində, insanın hicabında heç bir fərq yoxdur. Hicab hicabdır. Allah Quranda hicabı vacib edibdir. Quranda hicabı Əhzab surəsinin 59-cu ayəsində hicabı Allah Peyğəmbərə xitab eləyərək buyurdu ki, vacib elədi. Yə əyyuhən nəbi, qul li əzvacikə və bənatikə və nisail müminin. Yə Peyğəmbər, öz zövcələrinə, öz qızlarına və müminlərin xanımlarına buyur ki, yudninə əleyhinnə min cəllabihinnə. Buyurur ki, o ki, manto geyinirlər, yəni bizdə manto deyirlər də, o cürünə özlərini örtüsünlər. O cürünə özlərini örtüsünlər. Naməhrəmdən özlərini gözləsinlər. Ədna zalikə ədna əni yu'rəfnə fələ yuzəynə. Buyurur ki, ya Peyğəmbər, tanınmamaqlarına və onlara əziyyət olmamaqlarına görə bu işi görsünlər. İffət xanım Zeynəbin devrində olduğu kimi bu devirdə də bu cürünədir. Gərək insan özünü naməhrəmdən, qadın özünü naməhrəmdən qorusun, saxlasın.
Allahdan istəyək ki, Allah Taala xanım Zeynəbin bu dünyada ziyarətini bizlərə nəsib eləsin. Allahdan istəyək ki, xanım Zeynəbə xatir ana bacılarımıza iftiq və ismət əta eləsin.